Bilseydisə, içi də A idi. Bilsə, içi A idi. 3-də B idi də. Bilsə, içi A, 3-B. Cavab olacaq B variantı. Hə. O, Çəlibəyəcək Koroğlu'nun yerləşimlə başını gətirsin. İstəyir ki, qoşun Çəlibəyə yaxında qoy Koroğlu'nun üzərində. Burada obrazlara aid deyil. Oradakı sələmiz zad var, onlara aid deyil. Bura, deməli, cavab olacaq B variantı. 76 cavab B variantı. 77-yə baxaq. Sayaq sözlərlə bağlı yanlış fikirləri müəyyənləşdirin. Həm nəzm, həm nəsrlə ola bilər. Əsasən, qoyunçuluqla məşğul olan insanların nəğməsidir. Şifahi xalq ədəbiyyatının ən qədim janrlarından biri hesab olunur. Özünə məxsus musiqi havası var. Adətən çoban və çayacıya müraciətlə oxunur. Deməli, burada 2 ilə 5 doğru variantlardır. 2 ilə 5 doğrudursa, deməli, 1, 4 və 5 yanlış cavab olur. Yox, burada 2 doğrudur. 3 də doğrudur. 2 ilə 3 doğrudur. Yerdə qalır 1, 4, 5. Adətən çoban və sağacıya müraciətlə oxunur. Yox, sadəcə olaraq onun içərisində çobanın adı çəkilə bilər. Çobanın adı çəkilə bilər, qoyunun adı çəkilə bilər. Sonra qoyundur, çobandır. Bax, bunların adı çəkilirsə, deməli, sayaq sözü söhbət edir burada. Deməli, orada cavab olacaq səhv olan 1, 4, 5. Çünki nəzmlə olur, nəsrlə olmur. Özünə məxsus musiqi havası olan mahnıdır, bu deyil. Adətən çoban və sağacıya müraciətlə oxunur da yanlış. Çünki orada çobanın adı çəkilə bilər. Sadəcə olaraq adı çəkilər. Sağlıcı söhbəti isə orada yox idi axı. Deməli, 79-a baxaq. 78-i dedik də. Yoxsa 78-i deməmişik öyle. 78-ə baxaq. Hə. Deməli, burada nə istəyir bizdən? Molla Pənah Vaqifin hayır fikri yoxdur qoşması ilə bağlı səhv fikri müəyyən edin. Əsər ictimai mətləblər Əsərdə ictimai mətləblər geniş əksini tapmışdı. İctimai, hə, var idi də. Kənd gözəllərinin yoxsul görkəminin təsviri var idi. Şairin dərin kədər və təəssüf istifadə olunub. Şairin sonuncu bəndə İbrahim Xəlilxana müraciət edərək ondan sonra həqiqətimiz xahiş edir. Vətənin xalqın dərin məhəbbəti və sənətkarın narahatlığı bədii əksini tapmışdı. Yoxsul görkəminin təsviri təəssüf hissi ilə verilmişdi. Şairin kədər və təəssüf hissi istifadə olunmuşdu. Belə yerdə qalan vallah vərəmlər, yenə yada düşdü bizim sənəmlər, getməyin binası hayfçı yoxdur. Sonuncu bənddə İbrahim Xəlilxana müraciət eləmir axı, adını çəkmir o. Orada yenə yada düşdü bizim sənəmlər, getməyin binası hayfçı yoxdur deyir. Yox, D variantında İbrahim Xəlilxana müraciət eləmir. Yəni, orada müraciət söhbəti yoxdur. Ona görə 78-də D variantı səhvdir. Vaqif haqdan dilər lütfi kərəmlər, belə yerdə qalan vallah vərəmlər, yenə yada düşdü bizim sənəmlər, getməyin binası xayiş kötü. Burada İbrahim Xəlilxan adını çəkməyib, bax, ona görə D variantı səhvdir. 79-a baxaq. Hə, Nəcəf bəy Vəzirovun Müsibət-i Fəxrəddin əsərində yazıla bilməz. Sujet müəyyənliklə köhnəliyin mübarizəsi üzərində qurulmuşdur. Bu doğrudur, çünki orada yeniliyi Rüstəm bəy, Fəxrəddin köhnəliyi isə Rüstəm bəy obrazının əsasında deyə bilərik ki, davam elətdirilirdi. Hadisələr bir ailə çərçivəsində cərəyan edir. Xeyr, burada bir ailə yox, ən azından iki ailə var idi. Çünki orada Rüstəm bəyin ailəsi ilə Fəxrəddinin ailəsi arasında gedən mübarizədən danışılır. Ona görə B variantı uyğun gəlmir. Səadə xanım yenilik tərəfdarı idi, bəli. Rüstəm bəyin ilk monoloqu onun xarakteri haqqında məlumat verir bizə. Bəli, o deyir ki, mən Cümşüb bəyin evini yıxmışam, filan kəsləri öldürmüşəm, mənə o Rüstəm deyərlər. Var idi belə bir şey. Y variantı maaşı ideal təbliğ olunur. Bəli, orada Fəxrəddin maaşı idealını təbliğ edən idi. Cavab olacaq 79-da B variantı. 80-ə baxaq. Seyid Əzim Şirvaninin Qafqaz müsəlmanlarına xitab əsəri ilə bağlı səhv fikri müəyyən edin. Qafqazın hörmət sahibi olan insanlarına müraciətlə yazılmışdı, doğrudur. Şair geriliyin və digər mövcud problemlərin səbəbini elmsizlə görür, doğrudur. Müəllif xurafat və avamlığın əsiri olan xalqının halı ilə barışmır. Xalqın mövcud problemlərlə əksini tapdığı kimi bu problemlərin çıxış yolu göstərilmişdir. Elmsiz insanların məhbatı bir cənəlik. Burada Y variantına fikir verin. Deyir ki, elmsiz insanların məhbuata bir canəliyi var. Belə bir şey yoxdur əsərdə. Məhbuata bir canəli söhbət orada yoxdur. Cavab olacaq Y variant. Çünki hörmət sahibi olan insanları müraciətlə deyirdi də, Qafqazlılar deyir, bəs bu insanlar
geridə qalıblar, onların deməli xəstəliyidir, onların elmsizliyidir, onlar elmsizliyidir, onlara dərman lazımdır. Onun da dərmanı deməli maarifdir. Bax bu doğru variantlardır. Y variantında mı bicanəlik söhbəti yox idi mətbuata qarşı. Cavab 80-də Y variantıdır. 81-də Qazan bəyin oğlu Uruz bəyin dustaq olduğu boya Kitab Dədə Qorqud eposu aid olan hadisələrin düzgünlüyünü müəyyənləşdirin. Ova getmək təşəbbüsü irəli sürülür. Deməli burada ova getmək təşəbbüsü irəli sürülür. Sonra qəpdən bura aşağı dursalar. Rahat baxa bilər. Hə. Deməli, ova getmək təşəbbüsü irəli sürülür, düşmənlər Uruzu əsir alır, Burla Xatumovdan qayıdan Qazan xanı qarşılayır. İndi biz burada bu boşluqlara uyğun gələni yazmalıyıq. Sizcə necə yaza bilərik burada? Deməli, ova getmək təşəbbüsü irəli sürülür. Bundan sonra Uruz yağının nə olduğunu atasından soruşur. Bax, bu uyğun gəlir, ova getmək təşəbbüsündən sonra onlar ova gedirlər. Sonra... Yağının nə olduğunu soruşur. Sonra düşmənlər Uruzu əsir alırlar. Sonra Qazan xan oğlunu cəzalandırmaq fikrinə düşür. Onlar elə bilirlər ki, Qazan xanın oğlu evə qaçıbdı. Onu cəzalandırmaq fikrinə düşür. Ancaq evə gələndə görür ki, bəs oğlu evdə deyil. Bax, burada cavab olacaq 3-dən 5. Niyə bir olmaz? Qazan xan düşmənlə döyüşdə gözündən yaralanır. Bu artıq ən axıra aiddir, axırlara aiddir o. Ona görə uyğun gəlmir bu hissələrə. Burla Xatun oğlunun taleyi üçün narahat olur. Burla Xatun ovdan qaydan Qazan xanı qarşılayır, qarşılayandan sonra narahat olur. Ona görə bu da bu yuxarılara uyğun gəlmir. Qazan xan oğluna töhmətli sözlər deyir. Qazan xan oğluna töhmətli sözləri ümumiyyətlə demir. Çünki onun arxası ilə danışır, deyir ki, oğluna demir. Oğlun dayı ilə deyir ki, bəs əgər o bizi qoyub gedirsə, biz onu gedib öldürmək lazımdır. Yəni o hissə burada uyğun gəlmədi. Cavab oldu 3-dən 5, Y variantı. Yəni, oğluna töhmət sözlə demir. Oğlu haqqında deyir. Oğlunun üzrə demir o. Deməli, bundan sonra deməli, 82-yə baxaq. 82-də Sığmazam şeirindən mənə candan usandırdı şeirinin ortaq cəhətlərini istəyir, həm də fərqli cəhətlərini. Burada deməli, deyir ki, bütün beytlərdə daxili qafiyələrdən istifadə olunmuşdur, ərzun hərəcəz bəhrindədir, bütün yaradılmışlara aid hər şeyin lirik qəhrəmanda təcəllidini tapır, sonuncu beytdə təxəllüs işlənmişdir, lirik qəhrəman saf və dərin məhəbbətlə sevən aşiqdir. Biz bilirik ki, sevən aşiq ikinciyə aiddir, mənzandan usandırdırıya aiddir, deməli, ikiyə uyğundur. Hər ikisində təxəllüs verilmişdir şairlərin. Sığmazam qəzəlində də, Məncandan Usandıda da hər ikisində şairlərin təxəllüsü var. Ona görə D uyğun gəlir üçüncüyə. Sığmazam qəzəlində hər şeyin lirik qəhrəmanda təcəlli etdiyini əksini tapır. Bir də rəcəz bəhrində olması. Deməli, bir də B ilə S uyğundur. İkiyə də Y uyğundur, üçə D uyğundur. Deyəcəksiniz, bəs daxili qafiyələrdən istifadə olunur. Baxın, Məncandan Usandırdı qəzəlində. Burada isə deyir ki, bütün beytlərində. Bütün beytlərində deyil o daxili qafiyədən istifadə olunma. Ona görə də biz onu götürməyəcək. Cavab olacaq C variantı. 1, B, S, 2, Y, 3, D. Sonra 83-ə baxaq. Səhsənişdə deyir ki, Cəfər Cabbarlının Oktay Eloğlu əsəri ilə bağlı cədvəldəki doğru fikirləri müəyyən edin. Xasbolat Azərbaycan səhnəsinin çarəsiz vəziyyətdə olduğunu Oktaya çatdırır. Nəticədə Oktay səhnəyə geri dönür. Bir yaxşı fikirləşin görək. Burada deməli, Oktayın səhnəyə geri dönməsinin səbəbi səhnənin çarəsiz qalması idimi? Təbii ki, xeyir. Orada bacısı sevərə yer versinlər deyə qayıtmışdı. Bir səhvdir. Firəngiz Oktayın oyununu çox bəyənir. Onda Oktayı görmə yarısı yaranır. Onda Oktayı görmə yarısı niyə yaranmışdı? Oktayın oyununu bəyənmişdi ona görə. Deməli, iki doğrudur.
Teatrın işçiləri çıxıb gedirlər, Oktay dekorasiyaları özü qurmalı olur. Oktay dekorasiyaları özü niyə qurmalı olmuşdu? Çünki teatr işçiləri çıxıb getmişlər, o məcburiyyət qarşısında qalıb özü qurmalı olmuşdu. Oktay milli teatr yaratmaq istəyir. Qubernatorun yanında işləmək təklifi onu maraqlandırmır, imtina edir. Niyə imtina edir? Çünki özü milli teatr yaratmaq istəyir. Deməli, bu da doğrudur. 2, 3, 4 doğrudur. Meydana tək qalan Oktay ürəyini açmaq üçün həqiqi dost axtarır. Səməd bəyin gəlişi onu çox sevindirir. Xeyr, hətta Səməd bəyə deyir ki, mən, ona demişdilər, biz sənin dostunuq. Deyir ki, dostunuzsa mən sizi tanımıram, sizi paltarda görmək istəmirəm, soyunun görmüşsünüz kimsiniz. Yəni, burada sevindirmək deyə bir şey yoxdur, yanlışdır. Cavab olacaq 2-3-dür. 84-də baxaq. 84-də bizdən istəyir. Axundzadənin aldanmış Kəvakib. Bir dəqiqə. Aldanmış Kəvakib əsəri ilə bağlı doğru fikirləri müəyyən edin. Fırıldaqçılıq və avamlığın tənqidinə xüsusi yer verilmişdir. Aldanmış Kəvakib əsərini bir yadınıza salın. Orada fırıldaqçılıq var idi mi? Fırıldaqçılıq, avamlıq. O, Müsir Jordana uyğun gəlir, burada yox. Müəllifin ölkənin mədəni tərəqisini barədə niyyətini marsil mövqeyində əksil etdirmişdir. Bəli, bu Aldanmış Kəvakib əsərində var idi. Cavabın biri 2-dir. Açıq suallar olduğuna görə biz burada variant yox, sözləri rəqəmlərlə deyəcək. Haşmətə gətirdiyi şahlar xarakter və davranışlarına görə oxşardırlar. Bir fikirləşin də, onlar oxşar idilərmi davranışlarına? Haşmətə gətirilən şahlar xarakterinə görə oxşar deyildilər. Biri Şah Abbas idi, biri də kişinin adı nə idi? Yusuf Şah idi. Onlar eyni deyildilər, Yusuf Şah yaxşı şah idi, o birisi yox amma. Üç deyil. Şahlıq rejimi kəskin tənqid olunur. Şahlıq rejimi bəli tənqid olunmuşdu da orada. Saray əyanlarının satirik obrazları yazılmışdı. Bəli, oradakı əyanlar var idi ha. Mollabaşı Axus Səməd, Vəzir Mirzə Möhsün və s. Bax, onlar satirik obrazlar idi. Deməli, cavab oldu 2, 4, 5. 85-ə baxaq. 85-də bizdən istəyir. Deməli, Mirzə Əhbəz Sabir ilə bağlı sualdır. Sabirin neylədən ilahi əsəri ilə bağlı yanlış fikirləri müəyyən edin. Şair cəmiyyətdəki haqsızlıqlara qarşı etiraz səsini ucaldır. Bəli, bu doğru variantdır. Çünki orada neylədən ilahi deyərək sanki bir etiraz səsini ucaltmışdı. Bu doğru variantdır. Bizdən səhv istəyir axı. Ona görə biz bunları götürməyəcəyik. İnsan taleyi ilə amansız əhsətdən söz açılır. Bəli, bu doğrudur. Şair bəşəri dəyərlərin qoruyucusu mövqeyində dayanır. Bu da doğrudur. Müstəmləkəçilik siyasəti ifşa olunur. Orada elə bir şey yoxdur axı, 4 səhvdir. Azadlığın, xalq azadlığını heç nə ilə əvəz etmək mümkün olmadığını göstərir. Belə bir şey də yoxdur axı orada. Cavab olacaq 4-lə 5. 85-də yanlış variantlar olacaq nə? 4-lə 5. Sonra 86-ya baxaq. 86. Türkün dili əsəri ilə bağlı doğru fikirləri müəyyənləşdirin. Şair ana dilini başqa dillərə qatmağın şeirə yoruculuq çətirdiyini vurğulayır. Bəli, bu doğrudur. Bir doğrudur burada. Deyir ki, bizim öz dilimizin öz sözləri var. Başqa dillərə qoşmağa ehtiyac yoxdur. Türkün dilinin digər xalqların, sənətkarlarının da yaradıcılığında təsiri vurğulanır. Bəli. Fars dilindən gəlmə sözlərin ana dilini şeirə şirinlik qatdığınıza xeyir belə bir şey yoxdur. Fars dilinin dilimizə əslində ağırlıq gətirdiyini deymişdi. Bu, yanlışdır. Sabirin fars dilində də məharətlə şeir yazması təqdir edilir. Yox, fars şairləri deyil, Sabirdən istifadə edirlər. Sabirdən faydalanırlar. Ona görə o yanlışdır. Bizdən doğrular istəyir daha. Doğrular nə oldu burada? Doğru ilə birindən iki oldu da. Birindən iki də doğru. Fars dilindən gəlmə sözlərin şirinliyi belə bir şey yoxdur. Sabirin fars dilində yazmasını təqdir edir, deyil. Orada fars dilində yazanlar deyil, Sabirdən bəhərlənmişdilər. Onu demək istəyir. Cənub Azərbaycandaşlar deyil, Sabirdən bəhərlənmişdir. 86-da birindən ikidir. 87-yə də baxaq. İsmail Şıxlının Namək Gülləsi hekayəsi əsasında uyğunluğu müəyyən edin. Problem nədir, ideya nədir? Qatili xalq cəzalandırır. Namət adama edilən yaxşılıq xeyir gətirməz. Xeyirxah əməl xəyanətlə cavab verilir. İnsan öz dostuna xəyanəti belə bağışlaya bilər. Öz əməlindən peşman olan qatilin bağışlanması ən böyük humanizmdir. İndi siz özünüz də bir fikir verin, görün burada hansı daha uyğun gələr. Burada problem xeyirxah əmələ xəyanətlə cavab verilir. Bəli, Namət gülləsində Niftalı yaxşılıq eləmişdi. Mürşid ona pislik eləmişdi. Yəni, əmələ xəyanətlə cavab vermişdi. Bir problem C idi. İdeyası oldu ki,
Namət adam edilən yaxşılıq geri xeyir gətirməz. Hə, elə budur da. Namət adama edilən yaxşılıq xeyir gətirməz. Problem oldu 1S, ideya oldu 2B. 1S, 2B. Cavab 1S, 2B-dir. Bu qədər. O birisi açıq suallarda onlara ehtiyac yoxdur. Sağ olun.